Xanımlar, yeni gözəl dəstlər gəlib, belə bir Hermes stilində təqdim edirəm, izləyin. Materiallar, yun kaşimir trikotaj, belə bir gözəl materialı var. Uzun tunikdir, belə zövqlü, gözəl belə bir kofta sviter. Enli şalvarla, şalvar da trikotaj, qara beli rezinli əla şalvarı var. Və gördüyünüz kimi yanda belə bir bağlama, gördüyünüz kimi belə, baxın, balaca kasinka ilə bağlanır, dekordur. Rənglər, gördüyünüz kimi koftanın rəngi dəyişir. Bax belə seri şalvarla və zeytun xaki gözəl sviter kofta ilə. Bax bu da eyni dəstdir, zövqlü dəstdir. Ölçülər 46'dan 56'ya qədər uyğundur. Yaşlı da bir xoşdur. Belə bir gözəl rəngləri var. Rənglər əlvan rənglərdir, belə gözəl tonlardır. Qara şalvarla və belə bir daha xoş belə bir fışı rəngi ilə tanış olun. Sevgili dəbli gənc kolu xanımlarımıza çox yaraşacaq düşünürəm və inanıram və onun üçün də hər birinizi butikimizə dəvət edirəm. Buyurun, gəlin Primerkaya. Qarşıdan soyuq qış aylarıdır. Bu gözəlliklər foycumdan sizlərin olsun.